Videoları izləyərkən bəyənməyi, abunə olmağı və abunə olduqdan sonra çıxan zıngrov butonuna toxunaraq bildirişləri aktiv etməyi unutmayın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Azərbaycandakı böyük obyektlərə vaxt verildi. Bu il iyulun 1-də Bakıdakı mal tipli, iri ticarət mərkəzləri, şəbəkə sistemli marketlər, yanacaq doldurma məntəqələri, ixtisaslaşmış avtomobil satış obyektləri və şadlıq evləri real vaxt rejimində Vergilər Nazirliyinin elektron informasiya sisteminə qoşulmalıdır. Oxu.az xəbər verir ki, bugün Nazirlər Kabineti bununla bağlı nəzarət kassa aparatlarının tətbiqi qrafikini təsdiqləyib. Qrafikə əsasən paytaxtdakı meyvə satışı üzrə ixtisaslaşmış müəssisələr, bu il oktyabrın 1-nə qədər pərakəndə ticarət və yaxud ictimai iaşı fəaliyyət göstərən ədib ödəyiciləri gələn il yanvarın 1-nə qədər eyni fəaliyyət göstərən digər təsərrüfat subyektləri ilə 2021-ci il aprelin 1-nədək nəzarət kassa aparatları quraşdırılmalıdır. Bakıdan kənarda yerləşən vergi ödəyiciləri üçün isə real vaxt rejimində işləyən kassa aparatlarının tətbiqi müddəti daha uzundur. Məsələn, rayonlardakı malların avtomobil və meybel salonlarının şadlıq evlərinin elektron informasiya sisteminə qoşulması üçün bu il oktyabrın 1-nə qədər vaxt verilib. Gəncə və Sumqayıtda yerləşən şəbəkə, sistemli marketlər və yanacaq doldurma məntəqələri isə Bakıdakı kimi bu il iyulun 1-nə qədər sistemə qoşulmalıdır. Bundan başqa Gəncə və Sumqayıt şəhərlərində fəaliyyət göstərən sahibkarlara 2021-ci ilin aprelin 1-nə qədər Abşeron, Mingəçevir, Şirvan, Şəki, Lənkəran, Yelovlaq, Bərdə, Naxçıvan, Quba, Xaçmaz, Masallı, Göyçay, Şamaxı, Zaqatala, Şəmkir, Novuz, Salyan, Sabirabad və Naftalanda kənd və qəsəbələr istisna olmaqla 2021-ci ilin oktyabrın 1-nə qədər, digər rayon mərkəzlərində kənd və qəsəbələr istisna olmaqla 2020-ci ilin yanvarın 1-nə qədər bütün kənd və qəsəbələrdə isə 2023-cü ilin yanvarın 1-nə qədər vaxt verilib. Qeyd edək ki, real vaxt rejimində işləyən kassa aparatına qəbz vurulan zaman göstəricilər həmin vaxtda Vergilər Nazirliyinin bazasında görünür. Qrafikla bağlı əlavə məlumat üçün keçid. Dinlediğiniz için teşekkürler.